Sumqayıt Kimya Sənaye Parkında fəaliyyət göstərən tibbi maska istehsalı müəssisəsi indiyə dək 34 milyon ədədə yaxın maska istehsal edib. Tibbi maskalarla yanaşı həm də onların qablaşdırılması üçün xüsusi qutularda yerli istehsaldır. 250-350 min arası maska istehsal edirik. Baxmayaq ki, maskanın gündəlik istehsal gücü 450 mindir. Ambargalığımızı çalışırıq ki, 5-7 milyon arası saxlayaq. 10 milyon ədədlik bir maskanın xammalı mövcuddur. Aylıq olaraq bizim hədəfimiz 10 milyondur. Bu bir strateji məhsuldur. Çünki ilk öncə bunun gəlirliyi yox. Dövlətimizi maraqlandıran xalqın xidmətində durmaq və insan amilidir. Koronavirusla mübarizədə maskalardan istifadə xüsusi əhəmiyyət daşıyır. Bu istehsal özümüzü tibbi maska ilə tam təmin etməyə imkan verir. Post-pandemiya dövründə isə Azərbaycan artıq idxaldan asılı olmayacaq.